Bugün demək olar ki, Saatlı əhalisinin böyük əksəriyyəti maddi çətin vəziyyətdə yaşayırlar. Bu da Saatlının cəzasız qalan korrupsiya kralı, bugünkü korrupsiyonerlərin hesabınadır. Sazəddin Cabbarov, Saatlıda İlham Quliyev, Yusuf Əli İskəndarov, bugün də Saatlıdakı Əl Sultanlı Pambıq Zavodunun direktoru Qismət Əli Mirzəyev milyonlarla dövlətə ziyan vurub. Adın çəkdiyim korrupsiyonerlərin hamısı bugün cəzasız qalır. Demək olar ki, Saatlı əhalisi bəlkə də bir şadıman Saatlının korrupsiyonerləri haqqında məktublar yazdı, korrupsiyanın nümayəndələri gəldi, quruşaqatçılarını alıb getdilər. Kanalımıza video müraciət ünvanlayan Saatlı rayon sakini Surxay Cahangirov, rayonun bir sıra məmurları, eləcə də Əl Sultanlı kəndində olan Pambıq Zavodunun keçmiş direktoru Qismət Əli Mirzəyev haqqında korrupsiya iddiaları səsləndirmişdi. Kanalımızla əlaqə saxlayan Pambıq Zavodunun keçmiş direktoru Surxay Cahangirovun bu iddialarının böhtan olduğunu, səsləndirdiyi fikirlərin isə heç bir əsasının olmadığını bildirib. Qarşı tərəfin mövqeyini sizə təqdim edirik. Mən Qismətin haqqında Surxayın yazdığıları tamamilə yanlış kiminsə öyrətdiyi 5 mata 10 mata alıb yazdığı bir şeylərdir. Yəni tamamilə əsası olmayan, heç bir əsasa söykənməyən ara qarışdırmaq üçün elədiyi bir hərəkətlərdir. Mən bu şeyləri bəyənmirəm və tamamilə özümə qarşı haqsız bildiyim üçün xahiş edirəm, bu hafta lazımı fikirinizi, tədbirinizi görəsiniz. O adamın ümumiyyətlə Saatlı rayonunda danışıqları beləmçinədir. Yəni, danışıqlar tamamilə əsasız, yararsız söhbətlər olur. O adam Saatlıda həmişə bu cür olub, bu cür də tanınır. Ona görə də xahiş edirəm, nəzərə alasınız və bu məsələ haqqında siz də öz fikirinizi bildirəsiniz. Diqqətinizə görə təşəkkür edirəm.